66 yaşlı Şakir Mədətovda qarşılaşdığı problem qarşısında aciz qaldığı üçün problemə üz tutanlar sırasındadır. Həyat yoldaşı ilə birlikdə tək tənha yaşayan Şakir dayı təxminən bir ay bundan öncə bu ahıl yaşında yenidən işləməyə qərarına gəlir. İş axtararkən yaşadığı evin yaxınlığında yerləşən 2 saylı mənzil kommunal təsərrüfatı birliyinə yaxınlaşır və orada bağban kimi işləməyə başlayır. Saçlarına çoxdan ağ dənlər düşmüş axsaqqal elə yenicə işə başlayır ki, belində tutan şiddətli ağrılar ona işləməyə imkan vermir. Şakir dayı elə səhhətində yaranan problemlərə görə işdən çıxarıldığını iddia edir. Amma onun şikayəti təkcə bundan deyil. O, işlədiyi ayın əmək haqqını ala bilməməyindən də giləylənir. Təəssüflər olsun ki, bu istəyi də gerçəkləşmir. Maaşını tələb edən zaman eşitdiyi cavab özünü də heyrətə gətirir. Siz burada könüllü işləmisiniz. İki nəfərdən ibarət olan ailənin hazırda tək gəlir mənbəyi yaşlarına görə aldıqları təqaüddür. Bir aydan biraz çox çalışırdım. Sonra belimdən ağrı verdi. Yerdən çıxartdılar. Mən də dedim, mənim əmək haqqımı ver, mən çıxım da. Deyir, sən könüllü işləməlisən burada. Səbəb? Səbəbi onu deyir ancaq könüllü. Könüllü işləyirsən, qal. İşləmirsən, qalma. Nə kimi çalışırdınız orada? Orada su işləyirdim, qazonları suluyurdum. Bağban kimi çalışırdım, pulumu vermədilər. Vəziyyətim çox acınacaqlıdır, 260 manat pensiya alıram. Mən əziyyət çəkdim, bir aydan çox işlədim, mən ancaq pulumu tələb edirəm. Başqa ondan heç nə istəmirəm. Zorla bəlayla bir iş tapdım, maaşımı vermədi JK müdürü. Deyir ki, hara istəyirsən get. Yaranmış problemi ilə bağlı ərazi üzrə cavabdeh qurum Xətai rayon icra hakimiyyətinə müraciət etdi. İcra hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Pənah İmanov dərhal sözü gedən problemin nəzarətə götürüldüyünü bildirdi. Həmçinin Şakir Mədətovun elə günü bugündən rəsmi şəkildə işə götürüləcəyini də əlavə etdi. Deməli, Mədətov Şakir ilə əlaqədar onu bildirirəm ki, tərəfimizdən dərhal araşdırıldı. Məsələ necədir? Sadəcə burada bir anlaşılmazlıq olubdur. Vətəndaş məşğulluq mərkəzində müqavilə bağlanılıb, amma əmri olmadığına görə hələlik bizdə işə cəlb olunmayıbdır. Və məsələ tam araşdırılandan sonra artıq, deməli, özü ilə də əlaqə saxlanırdı, özü ilə nəzərinə çatdırıldı. Sabahdan tam şəkildə işə çıxa biləcəkdi. Bundan sonraki zamanda düşünürəm ki, hər şey qaydasında olacaqdır. Nəticədə Şakir Mədətov Xətai rayon icra hakimiyyəti tərəfindən yenidən işlə təmin edildi. Beləliklə, problem verilişi olaraq daha bir problemin həllinə vəsilə olduq.